Bilasuvar rayonunda ağqızılın yığılına başlanılıb, hazırda tarlalarda bol məhsul var və mütəxəssislər bildirirlər ki, bu il havaların əlverişli keçməsi çiyidin vegetasiya dövrünə müsbət təsir göstərib. Yığıma 15 gün tez başlanılıb, bu da məhsuldarlığın artmasına səbəb olub. Aprel ayında çiğit səpini zamanı havaların əlverişsiz keçməsi pambıqçılıq təsərrüfatlarında ciddi problemə səbəb olmuşdu. Bu səbəbdən də bir çox təsərrüfatlarda əkin ikinci dəfə aparılmışdı. Çünki əkin zamanı yağışsız, soyuq hava toxumu torpaqda çürütmüşdü. Hava da çox yaxşı isti idi. Əkin apardandan sonra sahələrdə suvarmalara başladı. Ayın 16-dan sonra, 15-dən sonra, 20-dən sonra havaların kəskin soyuması bizdə də az miqdarda sahələrdə problemlər yaratdı. Yenidən təşkilat səpinlər apardı həmin sahələrdə. Biləsuvar rayonunda bu il 12 min hektara yaxın ərazidə çiyid əkilib ki, bunun da 6500 hektarı MKT-nin Biləsuvar filialının payına düşür. Becərmə işlərini yüksək keyfiyyətlə başa vuran MKT əməkdaşları artıq yığıma başlayıblar. İlkin mərhələdə pambıq əllə yığılır. Hal-hazırda pambığın daban qozaların yığılmasına başlamışıq az miqdarda. Əsas bu il məqsədimiz pambığın maşınla yığmaqdır. Dərmanlama da başlamış. Ayın 15-dən sonra maşınla yığımına başlayacaq. Mütəxəssislər bildirir ki, bu il ötən illə müqayisədə məhsuldarlıq yüksəkdir. Bunun əsas səbəbi pambığın inkişaf dövründə havaların əlverişli keçməsidir. Qiymətlər isə dövlət nəzarətində olduğundan fermerlərin də ürəyincədir. Bu il pambığında məhsuldar ötən illə nisbətən yüksəkdir. Çalışacaq ki, MKT şirkəti üzrə 25 sentlər orta məhsuldarlıq əldə edək. 50 qəpiklik pambığın qiyməti şirkət tərəfindən verilir. 10 qəpik isə hörmətli prezidentimizin əkinçilərə qayğısı nəticəsi olur. 10 qəpiyə də subsidiya verilir. Aytən Sakitqızı, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Biləsuvar.